Herkese salam, bizim Minecraft'da Survivor'ın 23. bölümünde yaşıyorlar. Bu bölümde deyim ne inəcəyik? Şalar demər biz bu bölümde totem farmı düzəldəcəyik. Totem farmı lazımdır, yəni şu ölməyək deyə hardcore serisidir. Ölsək oyun qutarır, ona göre bizə lazımdır. Biraz gec düzəldirik, amma heç olmaz. Totem farmı düzəldəcəyik. Ondan sonra biz gedib biraz qəşəng maydan eləyəcəyik. Beyze bir dənə doğru gedək, yataq hava qaralıbdır. Bunları belə qəşəng düzəltdim belə. Sırası ilə hamısını belə qoymuşam. Amma fişəyimiz azdır. Biraz buradan bir dənə fişək düzəldək. Bunu koyaq, bura düzelttim. Oo, bayağı düzelttim ha. Bir stek götürüm lazım olur. Mən indən tez yatım, akşam olur. Şalara biz totem farmını düzeltmək için biraz malzeme lazımdır. Deməli bizim malzeme yığmaq için buradan şalkırı götürdüm. İndi bizə lazım olan malzemeleri götürək. Bizə biraz odun lazımdır. İki stek götürdüm. Sonra buradan biraz daş götürüm, lazım olacaq. Sonra bizə yataq lazımdır. Buradan mən biraz yün götürüm. 3 tane bəs edir. Yataq düzeltmək için. Sonra cam lazımdır. Bir dənə biz biraz torpaq kasaq. Cam da lazımdır düzeltmək için. Buradan qazmayacağım. Buraları körlədirəm. Biraz yerim o tərəfdən qazım. Bu burada var bizdə. Buradan qazaram. Qoyarıq hatta. Oy, pişsin. Bir stekdən çox qazım. İndi gidə bilərik feyzə doğru. Şuralar hazır çölə çıxmışken sizə belə bir şey göstereyim. Vay, belə bir şeyinə buranı göstereyim. Düzeltmişdik ama bunları mən dekorasyonları sonradan qoydum. Belə göstereyim. Buralar belə oldu. Burada aşağıya doğru gedir. Hatta bu belə gelip çıxa bilər aşağıya. Buradan belə gəlirik. Belə. Hop, buradan yuxarıya bir də. Gəldik bir də bura. Nəsə gedək biz malzemeleri götürək. Gəldik beyzə. İndi bunları pişirmək üçün. Mən buradan biraz odun götürüm biraz. Bunlar TV taxtıya. Bizdə nədir bu? Palıd taxta. Bunları qoyaq bura paylaşsın bu. Bir də biz bura gələk. Bu nə edirik özünə qoyaq. Bunu da bura basıram. Bu da paylansın. Bunu bağlayayım. Bunu durdurdum. Burada camlar pişib gələcək buraya. Yavaş yavaş gəlmiş. Ondan sonra bizə qapı lazımdır. Bak bu qapıdan gözü göstərim. Qapıdan lazımdır ama Nether'da olan taxta ilə lazımdır. Ona görə biz bir dənə tez gedək taxtanı götürək Nether'dan. Evin qapısını bağlayaq. Nether'a gedək bir dəqiqə oyun götürək qayıdaq. Oho! Burada niyə dəmir qolonlar spavn olubdu? Ya da oradan gəliblər bura. Öldürdüm. İndi biz buradan belə uçaq. Oy oy bak oldu. Mən biləm bu odundur. Bundan biraz yığaq. Yığdım yəqin ki bəs edir. İndi evə doğru gedək. Evə gəldik, içəri doğru girək. Buradan camı da götürüm. Bir də mən qazmamın falan canı azdır. Orada biz istifadə edəcək. Dəmirləri götürüm, mən gəlim köylərdən alış-veriş edeyim. Deyim, biraz bunun canını artırım. Şimdi zümrüt kasarıq biraz. Sən də gəl bura. Sən də biraz zümrüt kasaq. Başqa istəyən yoxdur. Qazmanın canını artırdıq, beyzə doğru girək. Hava qaralıb, getməmişdən qabaq yataq. İndi mənə farmı qurmaq istəyirəm, bak bu tərəfdə bir dənə yer var. Həm bax burada köy var, bak bu tərəfdə. Həm də burada yağmazdan yeri var, daha asan da olacaq. Oradan başarımı götür, farmı yanda eləyə bilərik. Evin yanında eləmək təhlükəlidir məncə. Bax, burada bir yerdə yağmazdan yer olmalıdır. Bak burada yağmazdan yer var. Biz də onu təxminən bura qurmaq istəyirəm, bak bura. Ya da ki bura, yaxına qurmaq istəyirəm. Tam bax bura quraq, bax bura yaxşıdır. Bunu mən qıram. İndi tam biz buradan 10'a 10 belə gedəcəyik. 1, 2, 3. Bax belə 10'a 10 bunun için qazaq. Bax 10'a 10 qazdıq. Sonra bunun 6 blok aşağıya doğru qazmalıyıq. İndi bax bu 6 bloku təmiz hamısını yendirəcəyik. Başlayaq yendirməyə. Uşaqlar belə bir şey qazdıq. Uşaqlar belə qazdım bax buranı. Sonra bura belə bir şey qoyuruq ortaya. Ondan sonra buradan mən Nether'dan gətirdiyim taxtanı götürürüm. Yəni biz crafting table düzəldək. Qalsın bu burada. Sonra bizdə qapı lazımdır. 20 dənə düzəltdik. Bunu biz belə qoyacağıq ikisində. Sonra bunun üstünə biz 2 dənə daş qoyacağıq. Sonra bir də bizim qıraqlarına belə qoyacağıq. Altındakı, üstündəki daşları qıraq. Bir də bunları biz açacağıq belə. Ha, bak sonra bizə lav lazımdır. Yaxınlıqda olmalıydı. Bir dənə gəlim, gətirim lav. Bax, burada lav var. Lavı götürək buradan. Şuna lavı götürdüm. Bak, lavı gətirib qoyuruq bura tam belə. Ondan sonra bak bunları koyduk. Sonra buradan odun götürək biz. Bunları tahtaya çevirdim. Sonra tuzak kapısı düzeltirik belə. Düzelttiğimiz tuzak kapılarını hamısını belə düzürük. Düzenden sonra bunları açırıq. Uşaqlar bunları açtım. Bir dənə tez yataq hava qarar. Ondan sonra bizim ben bir dənə də kova düzeldim. Bir dənə də kova düzeldim. Deyim iki dənə su gətirəyim bu tərəfdən. Bunu da götürəm. Bu tərəfdən uçaq. Bura bir dənə sınırsız su kaynağı edək. Sonra gəl bak bura. Bura. Bura, yaxınız olaraq bura. Bura bunun altını qazırıq belə. İndi inşallah buranın düz 21 blok aşağı düşəcək. Ayağında 1, 2, 3, 4. 21 blok düşdüyümdə bu tərəfləri də açsın belə. Sonra 21 blok belə gəldi. Sonra bir də bu tərəfə belə qazaq ki, buradan damları dönmək üçün yerimiz olsun. Bak buranı belə açdım. 21 blok gəldi aşağıya. Bir də bak biz bura belə bir şey eləyəcəyik. Burada huni qoymalıyıq. Bir də huni düzəldim mən. Huniləri düzəltdim. Huniləri indi buna tərəf bağlayıram.
Bir de bize bir tane blok lazımdı. Onca düzeldim. Buradan yanmadım. Uyuyamadım. Bak bunlar da bize lazımdı. İndi düşebilir bayağı yere. Bak bu buna göre lazımdı şey. İçinden blok şey çetir. Gel. Normalde çetmiyor bizi blokadan ama bunlardan çetir. Sonra bak buraya gelsen ki onlar bizi vurabilmesin diye böyle basamak koydum. Aslında bak bura bitti. Bir tane kaldı köylücü sağırmağımız. Bu taraftan da bizimize şey de kurabilirik. Kalkıp çıkmak yeri. Buradan kalkacağım. Oranı düzeldirim. Sonra yandım. Köylünü biz buradaki köyden getireceğim. Bakın diyeceğimiz şey budur. 1, 2, 3, 4, 5, 6, 7. Bak böyle köylüce burada yatacak. Hatta bunu da ben taşıyayım oraya. Yatım bir tane burada. Köylünü de getireyim. Köylünü gidebilmek için buradan bir tane böyle yer kurdum. Bak köylünü de oraya koyacağız. Temiz kurtardayım falan. Ondan sonra bir de gidip lanet falan lanetlik. Lanet değil yine öyle bir şey. Lanetli şey kazanacağız. Bu taraftan böyle yol bir de burası. Hafif kurum ben. Bir de bunu oraya sokmak ayrı bir zulüm değil. Buranın bağlanınca arkaya doğru kaçmasın. Tamam düz git düz git. Ay sol ol. Ağıllı köy değil bu. Ya pozdum bak. Yavaş ol. Ehtiyatlı ol. Yat. Ay sol. Görev tamam bitti. Bir tane kaldı. Köyün laneti ünvanıdır. Hem ne? Köyün laneti ünvanıdır. Köyün lanetini almalıyıq, həm də elə bir şey eləməliyik. Bu nasıl bizim adını bilmirəm. Yorumlarda yazısız ki, niyə türkçə deyirsən. Mən bilmirəm bu baskıncının adı nədir bizim adını. Burada işte baskıncıları mən öldürürüm. Deyəsən yuxarıdadırlar, burada deyirlər. O başında bayraqlı olanı indir, öldürməliyik biz. Baba, bundan deyirəm, o öldürəcəm bunu. Siyon. Gəldi baba. Bədəlamət. Bəzindən çıxdı, bədəlamət 3 oldu ki. Ayda bundan mı deyik? Oydu ona kadar var burada. Ben buradan bir tane tez uçum. Şunları bədəlaməti 5'e aldıq. İndi buraya gedirəm baskın başlayacaq indi birazdan. Düşe aşağı. Yani biz buradan tez düşe aşağı bunlar gələcək. Buradan böyle buradan süzülə keçərəm. Ha burada boşluq kapı. Bunu bağladım. Baskınızdan hamısı düşəcək bura biz bunları öldürəcəyik. Bir dənə baxıq ki ötüşdü. Qılıncımızın da canı azdı. Bunları öldürək, birinci baskın qutarsın. Öğrendi de hamısı burada gəlir bunların eşyalarım. Bunu götürün buradan. Burada bir dənə qılınç düzəldik, bizim qılıncımızın canı azdı. İkinci baskın yüklendi de hamısı burada düşür, bayağı yavaş yavaş. Totem hala çıxmış ki totem verin adam 3. ya da 4. baskından sonra çıxanma bilən. Bir de mende bunlardan var ya, getirip taxtım bura. Buranı böyle təmiz doldurabilirim, bak bura kadar. Bu da keşif dekorasyon verebilirim, əslində mən. Burada bir tane totemimizi yığaq, bəkə verdik. Ooo, cadılar da düşdü. Cadılar bir siz ne deyirik? O bir siz yağmacılara can verir. Can iksiri atır onlar. Ona göre de bak, can iksiri falan düşürəcəklər birazdan. Buraları əslində cam eləyə bilərəm, bak. Bak, buraları belə cam eləsəm, görərəm düşməklərini. Bak, görürüm buradan düşməklərini. Bunlar bir busi baskını da şey deyik, biraz da düzəldirəm. Geçek oldu əslində belə. Bunu da öldürürüm, bunu da öldürək. Hava fisiyom, o hava totini düşürür. Bak, buradan görə bilirim nə tərgərlər. Geçek oldu, bak, beləcə. İlişəndə falan buradan görə biləcəyik. Aa, bu şeydir, bak, biraz qorxuludur. Bir tanesi kaldı. Deyəsən o birisi. Ha geldi o da. Bunlar bizi öldürən de köyün kahramanı falan ünvanı verecekler bize. Ona göre de biz öz köyümüzdəkilər de bize ucuz şeyler satacaklar malzemeleri. Bunlar da öldürür mü? Hava di gəlirlər bak yuxarıdadırlar. Ama bunlar təhlükəli bak. Ayda hava bunlardan zehləm geldi. Bak bildim bak elini çağıracaklar. Yenə çağıracak. Öldürməliyəm. Tez öldürməliyəm. Aa bunu verəlim hə. Canım çok azdı. Bu nədir? Bunlar çok pisdir. Ha indi bir misafir oldu burada. Ama benim məzələnir ya bu. Bunu öldürməliyim. Tez öldürməliyim. Bir tanesini de ver. İşlettim ama işin olmaz. Bunu da öldürdüm. Öldürdüm. Oh be. Totemin birini işlettik. Burada ne kadar var? 1, 2, 3, 4, 5, 6, 7, 8 tane totem. Aha fisiyom gələbə. Qutardı. Yaxşı ölmədi. Sən niye burada spawn olsan bak. Harac etdi bu. İndi buradan çıxmaq üçün yol qurmalıyıq. Bax, indi bizim düzəldəcəyimiz şey, bax, biz buradan çıxdıq da indi, buradan aşağı doğru qazaq. Bax, bura belə su qoyacağım. Buradan bax, həm belə bir şey deyəcəm. Bax, belə uçdum çıxa bilərəm. Tez çıxdım da rahat, həm də hop, buradan bax, belə tez düşdüm. Həm də bax, buradan da belə uça bilərik. Temiz de götürdük geçek. İndi maden eləyək biraz. Gidək biraz maden eləyək. Elmas falan lazımdır da bizə. Arxada madenimiz var idi böyük. Birinci totemləri aparım mən qoyum yerinə. Buradan şalka götürdüm. Totemləri qoyuram bura. Bir dən bana lazım olar. Ölüb eləyərik ona göre. Bunlar həmşə yanımızda olsun. Çünkü lazım olacaq bizə bunlar. Şalka lazım olan malzemeleri bura yığdım maden için. Bunları götürün. Bunlar bizə lazım olacaq da madende. İndi burada bizim madenimiz var. Madene doğru gidək.
Buradan vagon götürək qoyaq bura, indi buradan düşək aşağıya. Biz burada düşəcəyik bu cəsin yuxarıya. Bizə lazım olan birinci kömürdür. Aa, burada kömür var, bak kömürlərə götürürüm. Kömürlərə götürək, kömürümüz yoxdur. Buranı da bağladıq və getdik. Buradan bir dənə qoşu öldüm. Bizi tapdıq. Bunu da götürürüm. Aa, bu tək qalıb burada. Yazığım gəldi ya, tək qalıb burada. Götürdüm onu özümü. Aparacağım beyzə və burada elmas var. Neyse tapam buramı təşə, məncə bu qədər bəsdir. 40 dənə və 10 neçə dənə evdə olmalıdır, bir 50 neçə dənə var da yani. Buradan yuxarıya doğru çıxaq, evə gedək. Çıxdım bura, mən bura gəlmişdim, yadıma gəlir. Nedirdən çıxanda gəlmişdim bura, ayıq yadıma gəlir bura mən. Məncə evə doğru çıx. Bir dənə tez gedək yataq, əşyalarımızı düzənləyib qoyarıq. Burada bir dənə balığımızı qoyaq. Bunun adını nə qoyaq, yazarsınız. Elmas 55 oldu, lapislər belə, qızıl taş belə, bunlar da belə. Neyse uşaqlar, video burada bitirsə olun. Salamat qalın.